Məhkum olunması barədə hökmdən verdiyimiz apellyasiya şikayətinə baxıldı və təəssüflər olsun ki, məhkəmənin hökmü və bizim şikayətlərimiz təmin edilmədən saxlanıldı. Bu məhkəmə apellyasiya baxışında birinci instansiya məhkəməsində olduğu kimi xeyli vəsadətlər verdik. Bunlar ittihamın əsassız olmasını təsdiq edəcək vəsadətlər idi. Məhkəmə onları qəbul edib araşdırmaqdan imtina elədi və artıq görsənirdi ki, hansı qərar qəbul olunacaqdır. Bir daha bildiririk ki, Əziz Oruzovun əməlində ona əlan olunmuş ittihamla bağlı cinayət tərkibi yoxdur. Deməli, o Qafqaz Media Təhqiqatlar Mərkəzində rəhbəri olmuşdur və heç bir qrant müqavilələrinə digər sərəncam verici sənədlərə imza atmamış, heç bir pul vəsaiti qəbul etməmişdir. Onun fəaliyyəti yalnız Kanal 13 ilə bağlı olmuşdur və açıq-aşkar da görsənir ki, həbsi də elə Kanal 13-ün fəaliyyəti ilə bağlıdır. Növbəti addımlarımız Ali Məhkəməyə verməkdir və ümid edirik ki, Ali Məhkəməyə də baxılana qədər Əziz Oruzov hər hansı bir yolla azad olunacaq. Məhkəmədə ekspertiza rəyi ilə bağlı maraqlı məqamlar ortaya çıxdı. Nə deyə bilərsiniz ekspertiza rəyi ilə bağlı? Biz bunu birinci instansiya məhkəməsində də qaldırmışdıq. Yəni, ekspertiza rəyi bu ağır cinayətlərə dair baş prokurorluqda CHT-lərlə bağlı cinayət işi gedir və həmin cinayət işi üzrə xeyli sayda adam cinayət məsuliyyətinə cəlb olunubdur. Barələrində axtarış qərarı, ölkədən çıxma məhdudiyyəti və mən o ekspertiza rəyini də məhkəmənin diqqətinə çatdırdım ki, burada bu ekspertiza rəyi formal, şablon formada aparılıbdır. Çünki onun suallarına cavablandırarkən ekspert Zöhrab İsmayılın rəhbəri olduğu QHP-yə adını hallandırır və qeyd edir ki, bu sual üzrə qeyd edirik ki, həmin təşkilatın rəhbəri Zöhrəb İsmayıl olmuşdur. Yəni, açıq-aşkar görsəndir ki, bütün sübutlara formal olaraq yanaşılıb. Necə ki, məhkəmə ittiham aktını götürüb köçürdükdür öz hökmünə. Eyni ilə də ekspertdə köhnə, Əziz Oruzov yaxşı dedi, copy-paste deyirlər buna. Bu üsuldan istifadə edilmişdir. Yəni, kənar adamın adı ekspertizada, ekspertiza rəyində hallanıb. Biz bunun da araşdırılmasını istədik, lakin məhkəmə onu da imtina elədi. Əsas şikayəti verəcəyik. Təbii, təbii. Sünür gedir, üzdən gedir. Elə hiss edirsən ki, bunlar tapşırla hərəkət edirlər də. Bir o qədər vəkillərin dediyi sübutlarla, dəlillərlə onların heç birisi maraqlanmadı. Heç demirlər ki, doğrudan da lazımdır bu adamı danışdırmaq. Burada qərəzli iş gedir. Qərəzli gedir. Ona görə mən heç bunların heç birisini inanmıram. Məhkəmə son dərəcə səthi başdan sonudur. Heç bir argumenti araşdırmadan keçdi və Apellyasiya Məhkəməsinin bir daha bu qərarı sübut edir ki, Apellyasiya Məhkəmələri Ağır Cinayətlər Məhkəmələrinin qərarlarına təsdiq edən notariuslar başqa bir şey deyil.